Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana başsağlığı verib. Başsağlığında bildirilir. Hörmətli cənab Prezident, əziz qardaşım, xain terror aktı nəticəsində Türkiyə vətəndaşları olan 13 günahsız mülki şəxsin qəddarcasına qətlə yetirilməsi xəbəri bizi olduqca sarsıtdı. Biz dinc insanlara qarşı yönəlmiş bu dəhşətli terror əməlindən hədsiz dərəcədə hiddətlənir, terrorizmin bütün təzahürlərini qətiyyətlə pis edirik. Baş vermiş bu faciə ilə əlaqədar sizə, qətlə yetirilənlərin ailələrinə və yaxınlarına, qardaş Türkiyə xalqına şəxsən öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verirəm. Allah rəhmət eləsin. Qeyd edək ki, ötən gün İraqın şimalında təşkil olunan Pəncə Qartal 2 antiterror hərəkəti zamanı 13 nəfər silahsız mülki vətəndaşın meyti aşkarlanıb. Onların PKK terror təşkilatı tərəfindən əsir alınaraq qətlə yetirildikləri məlum olub. Elvin Güloğlanoğlu, Baku TV.